Salam, hər vaxtınız xeyir olsun. Bugün gözəl görünüşlü süfrələrinizi bəzəyəcək çox tatlı qəlyanaltı resepti bölüşürəm. Qəlyanaltı üçün nazik doğranılmış hazır çörəkdən istifadə edirəm. Çörəyin kənarını, qızarmış hissəsini kəsirəm. Çörəyi oxlovla üzərindən yayıb nazildirik. Çörək təzə olmalıdır. Çörəyi yaydıqdan sonra qurutmadan bir kənarına qatıq çəkirik. Gördüyünüz şəkildə kənarını yapışdırırıq. Bütün çörəkləri hazırladıqdan sonra üzərinə yumurta çəkirik. Daha sonra üzərinə ağ, qara küncüt səpirik. Öncədən isitdiyim 200 dərəcəlik sobada üzəri qızarana qədər bişirirəm. İçlik hazırlayıram. 3 ədəd yumurtanı rəndənən iri gözündən keçirdirəm. ...200 gram kalbasanı da rendenen iri gözünden keçirdirəm. Üzerine bir banka qarğıdalı, biraz rendenin xırda gözünden keçirdiyim peyniri əlavə edirəm. Bir xörək kaşığı mayonez əlavə edib bunları güzel karıştırıram. İçlik hazır olduqdan sonra başlayıram qəlyanaltını hazırlamağa. Çörəyin içərisinə içlikdən əlavə edirəm. Üzərini pendirlə örtürəm. Artıq hazırdır. Gözəl görünüşlü, çox dadlı süfrələrinizi bəzəyəcək bu möhtəşəm qəlyanaltını siz də hazırlaya bilərsiniz. Bəyəndinizsə, o gözəl fikirlərinizi bölüşüb videonu bəyənərək kanalıma dəstək olsanız çox şad olaram. Yeni videolarda görüşənə dək sağ olun.